Quranın özünü izah etmə səlahiyyəti və Peyğəmbərin sallallahu aleyhi və səlləm rolunun anlaşılması. Quran bəşəriyyətə hidayət və nur gətirən ilahi kəlam olaraq, tarix boyu dərin araşdırmalara mövzu olmuşdur. Onun ayələrinin izahı və kim tərəfindən izah edilməsi məsələsi isə bu araşdırmaların ən fundamental sütunlarından birini təşkil edir. Bu məqalədə Quranın öz daxili məntiqinə əsaslanaraq, ilahi ayələrin əsas izahçısının kim olduğunu və Peyğəmbər Məhəmmədin sallallahu aleyhi və səlləm bu prosesdəki rolunun həqiqi mahiyyətini daha geniş şəkildə təhlil edəcəyik. Məqsədimiz, Quranın özünü necə təqdim etdiyini və bu mövzuya dair yanlış anlaşılmaları aradan qaldırmaqdır. Quran, özünü izah edən ilahi kitab. Quranı müqalə edərkən dəfələrlə qarşımıza çıxan bir məntiq var. Allah Teala öz ayələrini özü izah edir. Biz ayələrimizi belə izah edirik ifadəsi Quranın bir çox yerində təkrar olunur. Məsələn, Ənam 6:65, Əraf 7:58, Yunus 10:5, Rəd 13:2 və s. Bu təkrar nəyi ifadə edir? Bu, Quranın daxili birliyinin, həmçinin ayələrin bir-birini tamamlayaraq, bir-birini açıqlayaraq, tam bir məna bütövlüyü yaratmasının dəlilidir. Allah ayələrini müxtəlif üsullarla izah edir. 1. Tarixi hadisələr və keçmiş qövmlərin hekayələri vasitəsilə, Quranın bəzi ayələri yalnız tarixi hadisələr və keçmiş peyğəmbərlərin qövmlərinin başına gələn hadisələr çərçivəsində tam məna kəsb edir. Bu hekayələr ilahi qanunların, əxlaqi prinsiplərin və cəmiyyət qaydalarının konkret nümunələri kimi təqdim olunur və ayələrin dərin mənalarını açır. Məsələn, Musa əleyhissalam və Firon hekayəsi zülmün acı sonunu, Allahın gücünü və möminlərin nicatını izah edir. 2. Müəyyən suallara verilən cavablar vasitəsilə, Quranın nazil olma prosesində Peyğəmbərə sallallahu aleyhi və səlləm və ya möminlərə müəyyən suallar verilmiş, Allah da bu suallara birbaşa Quran ayələri ilə cavab vermişdir. Quranda səndən soruşurlar ifadəsi dəfələrlə təkrarlanır. Bu cavablar hər hansı bir kənar şərhə ehtiyac olmadan sualın mövzusunu, hökmü və ya hikmətini aydınlaşdırır. Bu, Quranın həm də bir suallar və cavablar kitabı kimi özünü izah etmə mexanizminin nümunəsidir. 3. Məsəllər və bənzətmələr vasitəsilə. Çətin və mücərrət məsələləri insanlar üçün daha anlaşıqlı etmək məqsədi ilə Quran bir çox məsəl və bənzətmələrdən istifadə edir. Bu məsələlər mövzuya birbaşa aydınlıq gətirir və əlavə izaha ehtiyac buraxmır. Bu cür daxil izah mexanizmləri Quranın mahiyyət etibarı ilə özünü izah edən, öz-özlüyündə tam və mükəmməl bir hidayət kitabı olduğunu göstərir. Onun ilahi məqsədi budur ki, insanlar öz ağıllarını işə salaraq, ayələri təfəkkür edərək və bir-biri ilə əlaqələndirərək doğru yolu tapa bilsinlər. Peyğəmbərin izah rolu Nəhl surəsi 16:44 və 16:64-cü ayələrin məntiqi təhlili. Peyğəmbərin sallallahu aleyhi və səlləm Quranı izah etməsi ilə bağlı ən çox istinad edilən ayələr Nəhl surəsinin 16:44 və 16:64-cü ayələridir. Lakin bu ayələrin konteksti və məqsədi çox vaxt düzgün qiymətləndirilmir. Məsələnin həqiqi mahiyyətini anlamaq üçün bu iki ayəni ayrılıqda deyil bir-birini tamamlayan şəkildə və o dövrün ictimai dini şərtlərini nəzərə alaraq təhlil etmək lazımdır. 1. Nəhl 16:44. Fikirləşəsiniz nəyin üzərində? Ayədə buyrulur, aydın dəlillər və kitablarla göndərdik. Sənə də zikri, yəni Quranı nazil etdik ki, insanlara onlara nazil olanı izah edəsən və bəlkə onlar fikirləşsinlər, dərin düşünsünlər. Bu ayədə Peyğəmbərin sallallahu aleyhi və səlləm izah etmə vəzifəsi vurğulanır. Lakin bu izahın növü və məqsədi nə idi? Ayənin sonunda gələn, bəlkə onlar fikirləşsinlər, yəni ləalləhum yətəfəktərun ifadəsi açar sözdür. Məkkə müşrikləri Quranın ilk nazil olduğu dövrdə İslamın əsas ibadət formaları, namazın rükətləri, zəkatın miqdarı kimi barədə düşünəsi deyildilər. Onların düşünməsi lazım olan əsas məsələ Allahın təkliyi, yəni tövhid, şirkin əsassızlığı, dirilmə, axirət, risalətin həqiqəti və bütpərəstliyin batil olması idi.
Peyğəmbər sallallahu aleyhi və səlləm nazil olan ayələri onlara çatdırarkən, mahiyyət etibarilə bu fundamental inanclar və Allahın möhtəşəmliyini izah, bu daha çox bəyan etmək, elan etmək kimi səslənir. Edirdi ki, müşriklər öz batil əqidələrindən əl çəkib düşünməyə başlasınlar. Deməli, fikirləşmək burada ritual detallar deyil, məhz imanı təməllər üzərində dərin düşünmək deməkdir. Peyğəmbərin izahı bu düşünmə prosesini tətikləmək məqsədi daşıyırdı. 2. Nəhl 16-64. İxtilafda olduqları şeyləri, yəni məxtələfu fih, nəyi izah edir? Ayədə deyilir, biz sənə kitabı ancaq ixtilafda olduqları şeyləri onlara izah etmək üçün və iman edən bir cəmaat üçün bir hidayət və rəhmət olaraq nazil etdik. Burada Peyğəmbərin izah vəzifəsi ixtilafda olduqları şeylər, yəni məxtələfu fih, nə ilə əlaqələndirilir? Yəni də bu ixtilafın növü nə idi? Müşriklər namazın rükətlərinin sayını, zəkatın faizini və ya orucun vaxtını mübahisə edəcək deyildilər. Onlar ilk növbədə Allahın təkliyi, yəni tövhid, bütlərin tanrı olub-olmaması, Peyğəmbərin doğruluğu, ölümdən sonraki həyat və qiyamət kimi əsas doktrinlər üzərində ixtilafdaydılar. Peyğəmbərin rolu bu fundamental ixtilafları, yəni haqla batil arasındakı fərqi, şirk ilə tövhid arasındakı ziddiyyəti insanlara Quran ayələri ilə aydınlaşdırmaq idi. O, Quranı çatdıraraq bu ixtilafları həll etmək üçün yeganə doğru yolu göstərirdi. Quran bu ixtilaflara son qoyan, onları aydınlaşdıran və doğru yolu göstərən bir hidayət olaraq nazil olmuşdur. Ayələrin birləşdirilməsinin zərurəti. Nəhl 16:44 və 16:64-cü ayələr bir yerdə oxunmalıdır. Əks halda ayələr kontekstdən çıxarılmış olar və Peyğəmbərin sallallahu aleyhi və səlləmin rolunun həqiqi mahiyyəti yanlış anlaşılar. Hər iki ayə birlikdə Peyğəmbərin sallallahu aleyhi və səlləmin izah funksiyasının, ritual detalların ətraflı şərhi deyil, əsasən dini təməllər, iman məsələləri və fundamental mübahisələr üzərində düşünməyə təşviq və ixtilafı həll etmək məqsədi daşıdığını göstərir. Peyğəmbərin əsas funksiyası təbliğ və nümunəlikdir. Yuxarıda deyilənlərdən belə bir nəticə çıxarmaq olar ki, Quran ayələri Allah tərəfindən elə birbaşa Quranın özündə, tarixi hadisələrlə, Peyğəmbərə verilən sualların cavabları ilə mükəmməl bir şəkildə izah edilmişdir. Peyğəmbər Mühəmmədin əsas funksiyası bu ilahi vəhyi insanlara olduğu kimi heç bir əlavə və ya əskilik olmadan çatdırmaq, yəni təbliğ etməkdir. O, Allahın kitabını insanlara öyrədirdi, onun mesajını dil vasitəsilə açıqlayırdı. Lakin bu Quranın hər bir sözünün, hər bir incəliyinin ayrı-ayrılıqda xırda detallarla izahı mənasına gəlmirdi. Ümumiyyətlə, izah etmək, Qiyamə 19, sonra sözsüz ki, onu izah etmək də bizə aiddir, Allaha aiddir və Quranda biz beləcə izah edirik sözləri ilə sonlanan onlarla və daha çox ayələr var. Peyğəmbərin həyatı Quranın praktik tətbiqinin ən gözəl nümunəsi idi. O, Quranın əxlaqi prinsiplərini, sosial ədalət çağırışlarını və ibadət qaydalarını öz həyat tərzi ilə göstərirdi. Peyğəmbərin həyat nümunələri birbaşa ilə Quranın özündə göstərilib, səhvləri və düzləri ilə əlbəttə. Ümumiyyətlə, Peyğəmbərin Quranı ən xırda detallarına qədər izah etmək vəzifəsi olmayıb. Quranda Allah bəyan, yəni açıqlama, aydınlaşdırma vəzifəsini Qurana və özünə aid edir. Tək iki ayədən başqa, 16:44 və 16:64. Onlar barəsində də yuxarıda qeyd olunub. Deyə bilərsiniz ki, bəs Peyğəmbərə tabe olmaq necə başa düşülür? Peyğəmbərə tabe olmaq elə birbaşa Quranın özünə tabe olmaq deməkdir və bu, ilk zamanlarda mütləq idi. Çünki Quranın çox hissəsi nazil olmamışdı. Tam nazil olmamış kitaba necə tabe olmaq olar? Nəticə, Qurana qayıdışın əhəmiyyəti. Bu təhlillər göstərir ki, Quran özünü izah edən, daxili tutarlılığı olan və aydın bir mesajı çatdıran bir kitabdır. İzahın əsas mənbəyi Allahın özü, yəni Quranın özüdür. Peyğəmbərin rolu Quranın əsas prinsiplərini izah etməkdən, insanları düşünməyə təşviq etməkdən və fundamental ixtilafları Quranın işığında həll etməkdən ibarət olmuşdur. Bu həqiqətin dərk edilməsi müsəlmanları birbaşa Qurana üst tutmağa, onu dərindən təfəkkür etməyə və öz ayələri ilə izah etməyə sövq edir. Məhz belə bir yanaşma Allahın bizə bəxş etdiyi bu ilahi hidayətə tam şəkildə riayət etməyin ən məntiqli və doğru yoludur.